ilanlardan qorxmaq lazımdır. Düzdür, insanların çoxunda fobiya var. İlan görən kimi qorxur, öldürür. Amma mən məsləhət görərdim ki, ilanlardan qorxmasınlar. Nənəm günün podvalında yekə bir ilan vardı. Nənəm deyir, dəl vurmayın, evin ruhudur. O evi qoruyur. Çoxları ilanları təhlükəli hesab edir. Bəzi insanlarda bu hətta fobiya şəklini alıb. İlanların zəhərli, yarı zəhərli və zəhərsiz növləri olur. Yaz, xüsusən də yay aylarında ilanlar daha çox aşkarlanır. Bunun səbəbi isə torpağın isinməsi ilə bağlıdır. Əsasən, quraqlıq və dəniz kənarı sahil ərazisində rast gəlinən ilan növləri isti havalarda öz mühitindən uzaqlaşırlar. Herpetoloq Anar Cəfərov insanların sıx yaşadığı ərazilərdə ilanları zərərsizləşdirməklə məşğuldur. İndiyə qədər rast gəldiyi ilanların hər növündən birini isə müsahibin öz dilindən desək, himayəsinə götürüb. İlanların ən çox yayıldığı ərazi Abşeron Qobustan, Bakı ətraflarıdır. Yəni, ən çox da yayıldan növlərdən biri də dam ilanlarıdır. Yəni, çox vaxtda bu ilanları gürcələrlə səhv salırlar, çünki evlərdə çox rast gəlir. Bunların başının quruluşu, rəngi, ilanın özünün forması, gözünün quruluşu çox vaxt zəhərli ilanlarla demək olar ki, birə-birdir. Herpetoloq deyir ki, su ilanları nisbətən təhlükəsiz hesab olunur. Əsasən, dəniz kənarı bağlarda daha çox rast gəlinsə də, bina evlərində də aşkarlanır. Bunun səbəbi isə onların su ötürücü qovşaqlarla rahat hərəkət edə bilməsidir. Lakin onların yaxın qohumu, gürzələr, yerli ilan faunamızda ən təhlükəlisidir. Onların zəhəri faciəvi fəsadlara da gətirib çıxara bilər. Gürzə sancan vaxtı ilk olaraq təcili yardıma müraciət etmək lazımdır, çünki ilk tibbi yardım olaraq onlar göstərir. Ev şəraitində də ilk tibbi yardım üçün çoxlu maye qəbul eləmək lazımdır. İlan sancan hissədən 15 cm yuxarıda yüngül sarğı qoymaq lazımdır ki, qan dövranı zəifləsin. Təbii ki, çox sıxmaq olmaz. Hərəkətsiz, mümkün qədər hərəkətsiz olmaq lazımdır ki, qan dövranı sürətlənməsin. Əgər nəqliyyat vasitəsi varsa, nəqliyyat vasitəsi ilə təcili olaraq yəni, toksikologiyaya aparmaq lazımdır. Ya təcili yardım, ya toksikologiya. Müsahibim deyir ki, ilanları hətta ev heyvanı kimi də saxlamaq olar. Əgər ilandan qorxmursunuzsa və düzgün terrarium şəraiti təşkil edə bilirsinizsə, onları bəsləmək mümkündür. Yerli növlərdən ən çox saxlanılan maraq doğuran gürzələrdir. Onlar həm insana tez öyrəşir, həm qidalanması rahatdır. Yəni, düzgün texniki baxış, yəni düzgün normada baxılsa, yəni ilan sancma halları demək olar ki, mümkün deyil. Yəni, o ilanlar insanı öyrəşir, öyrəşdikcə də insanı hücum eləmədiyinə görə, yəni ev şəraitində yaxşı saxlamaq olar. Qidalanma demişkən. Birazdan ilanları yemləyəcəm. Nə buyurdu, qədəş, kimləri yemləyəcəm? İlanları, onların indi nahar vaxtıdır. Kiçik ilanlar adətən xırda gəmiricilər, hətta balıqlarla qidalanırlar. Daha iri ilan saxlamaq istəyənlər isə sürünən dostlarını cücə kimi quş növləri ilə də yemləyə bilərlər. Herpetoloq Anar Cəfərov isə ilanları zərərsizləşdirmək üçün yapışqan tərələrdən istifadə etməyə məsləhət görür. Özü isə zərərsizləşdirdiyi ilanları daha sonra elə təbiətə buraxır. Rauf Məmmədov, Tahir Əliyev, Teleşəhər.